Salam şagirdlər, ümumi tarix 11-ci sinifdən mövzu 20-ci əsrin 20-30-cu illərində dövlətlər arası münasibətlər. Birinci Dünya Müharibəsi başa çatandan sonra dövlətlər arası münasibətlərin əsas məsələsi müharibə borcları və təzminatlar problemi idi. Genuya Konferansı. Genuya Konferansı haqqında biz Almaniya və Rusiya mövzusunu keçəndə danışmışdıq. 1922-ci ildə Genuya'da, İtalyanın Genuya şəhərində beynəlxalq konferans keçirildi. Bu konferansda Sovet Rusiyası və Almaniyada iştirak edirdi. Rusiya Çar hakimiyyətinin dövründə alınmış borcların ona aid olmadığını konferansda bildirdi. Konferansın gedişində iştirakçı digər dövlətlər razılığa gələ bilmədilər, amma Sovet Rusiyası və Almaniya arasında Rapallo'da Genuya yaxınlığında yerləşirdi bu məkan, iqtisadi müqavilə imzalandı. Rapallo müqaviləsi 1922-ci ildə imzalandı və müharibədən sonra təzrid edilmiş hər iki dövlət üçün bu müqavilə mühüm hadisə oldu. Fransa və Almaniya arasında gərginlik, edam siyasəti. Təhlükəsizliyini təmin etmək və Almaniyanı təzminatları ödəməyə məcbur etmək üçün Fransanın iki yolu var idi. Birinci yol hərbi müdaxilə ilə təhdid, ikinci yol isə vasitəçilik üçün millətlər cəmiyyətinə müraciət etmək. 1924-cü ilə qədər Fransa hərbi müdaxilə ilə təhdid yolundan istifadə etdi. Fransa bu dövrdə edam adlı verilən siyasət həyata keçirdi. Bu siyasət Almaniyanın Versal müqaviləsinin bütün şərtlərini yerinə yetirməyə məcbur edilməsini nəzərdə tuturdu. Rur böhranı 1923-cü ildə Fransa edam siyasətinin nəticəsi olaraq Fransa və Belçika qoşunları Almaniyanın əsas sənaye mərkəzi olan Rur bölgəsini işğal etdi. Fransa Rur bölgəsindəki kömürü hərbi yolla müsadirə edərək Almaniyanı cəzalandırmaq istəyirdi. Rur böhranı təzminatın ödənilmə vaxtının uzadılması məsələsini ortaya çıxarmışdı. Almaniyada baş verən yüksək inflyasiya, yəni pulun dəyərdən düşməsi, təzminatların dəyərsiz kağız pullarla ödənəcəyi narahatçılığını yaratmışdı. Bunun üçün 1924-cü ildə Davos planı qəbul edildi. Bildiyiniz kimi, Almaniya müharibədə məğlub dövlət kimi təzminat verilməli idi yüksək miqdarda. Almaniyanın çökmüş iqtisadiyyatını bərpa etmədən qalib dövlətlər bu təzminatı ala bilməzdi. Ona görə, Almaniyanın iqtisadiyyatını dirçəltmək yolu ilə ondan təzminatı almaq istəyirdilər. Charles Davos tərəfindən hazırlanan bu plan təzminatın vaxtında ödənilmə vaxtının uzadılmasını nəzərdə tuturdu. Almaniya inflyasiyadan yeni pul vaidinin buraxılması və ABŞ-ın verdiyi borclardan istifadə etməklə çıxa bildi. Dövlətlər arası yumşalma və rəyin təminat vaxtı 1924-29-cu illər dövlətlər arası münasibətlərdə yumşalma dövrüdür. Yumşalma Fransa və Almaniya yaxınlaşmasının təsiri ilə meydana gəldi. Biz Almaniya mövzusunu keçəndə 1924-29-cu illərin Almaniyanın sabitlik dövrü olduğunu və Weimar Respublikasının qızıl dövrü adlandırıldığını danışmışdıq. 1925-ci il Locarno konferansı keçirilir. Bu konferansda Fransa, Belçika və Almaniya arasında Reyn təminat paktı imzalanır. Paktı imzalayanlar arasında sərhədlərin toxunulmazlığına təminat altına alındığı qeyd edilir. Anlaşılmazlıqların isə sülh yolu ilə həll edilməsinə qərar verilir. Bununla da, yəni təminat müqaviləsinin bağlanılması ilə Almaniya yenidən dövlətlər arası əməkdaşlığa başlayır. 1926-cı ildə Almaniya millətlər cəmiyyətinə daxil oldu və bərabər hüquqlu Avropa tərəfdaşı kimi tanındı. Brian-Kellogg paktı 1928-ci ildə Fransa Xarici İşlər Naziri Aristide Briand və ABŞ-ın dövlət katibi Frank Kellogg'un təşəbbüsü ilə pakt imzalandı. Paktda əsasən bütün münaqişələrin dinc yolla həll edilməsi, müharibələrdən imtina edilməsi qərar alındı. Rusiya mövzusunda keçdi və burada təkrar edək, 1929-cu ildə isə Rusiya bu paktda qoşulmuşdur. 1920-ci illərin sonunda dövlətlər arası münasibətlərdə qarşılıqlı inam və sabitlik şəraiti mövcud idi. 1929-cu ildə baş verən və ABŞ-dan başlanan iqtisadi böhran bu sabitliyə son qoydu. Üfüqdə qaranlıq, yəni dövlətlər arası münasibətlərin gərginləşməsi 1931-ci ildən millətlər cəmiyyətinin zəifliyi aydın olmağa başladı. Təşkilat yalnız Avropada sülhün və təhlükəsizliyin müdafiəsini diqqət mərkəzində saxlayırdı.
1923-cü ildən başlayaraq Liviyada faşist İtaliyasının həyata keçirdiyi soyqırımın siyasətinə göz yumulurdu. Ömər Muxtarın başçılığı ilə Liviya xalqının azadlıq mübarizəsi 1932-ci ildə amansızlıqla yatırıldı. Faşist İtaliyası Liviyada dinc əhaliyə qarşı kimyəvi silahlardan istifadə etmiş, qadınlar və uşaqları qətlə yetirmişdi. Dünya iqtisadi böhranının gərginliyi artırması. Dünya iqtisadi böhranının 1929-cu il böhranının təsiri ilə bütün ölkələrin gömrük maneələrini artırması, Yaponiyanın yeni xam mal mənbəyi və satış bazarları ələ keçirmə siyasətini yürütməsinə səbəb oldu. 1930-cu illərin əvvəllərində Yaponiya Çinin şimalındakı Manchuriyanı işğal etdi və burada özündən asılı olan oyuncaq dövlət yaratdı. Bu dövlət Manjoku dövləti adlanırdı. Millətlər Cəmiyyətinin etirazı qarşısında Yaponiya 1933-cü ildə bu təşkilatı tərk etdi. İqtisadi böhranın yayılması 30-cu illərdə Avropada diktatura rejimlərinin artmasına səbəb oldu. 1933-cü ildə Almaniyada nasistlər hakimiyyətə gəldikdən sonra Millətlər Cəmiyyətini Almaniya tərk etdi. Liberal demokratiyanın zəifləməsinin əlaməti olan bu amil, yəni diktatura rejimlərinin yaranması, dövlətlər arasında münasibətlərdə gərginliyi daha da artırdı. Liberal demokratiya nə deməkdir? Hakimiyyətin öz təmsilçilərini ümumi, azad, seçki yolu ilə seçən, xalqın əlində olduğu və hakimiyyət bölgüsünün tətbiq edildiyi siyasi rejimdir. Avstriyanın Almaniyaya anşülüsü, anşülüs birləşdirmə deməkdir. Bu yolda ilk addım və Streza konferansının keçirilməsi. 1934-cü ildə Hitler Avstriyanın baş nazirinə sui-qəsd təşkil edərək dövlət çevrilişi etmək istədi, lakin Mussolini, yəni İtaliya faşistlərinin rəhbəri, Avstriya sərhədinə qoşun yerdərək Almaniyanın bu cəhdini, Avstriyanın özünə birləşdirmək cəhdinin qarşısını aldı. 1935-ci ildə Streza konferansı keçirildi. Fransa, İngiltərə və İtaliyanın iştirakı ilə keçirilən bu konferansda Avstriyanın ərazi bütövlüyü təminat altına götürüldü. 1938-ci ildə Versal müqaviləsi ilə qadağan edilməsinə baxmayaraq Avstriya Almaniyaya birləşdirildi. Versal sisteminin süqutu. 1935-ci ildə Almaniya Versal müqaviləsinin şərtlərini pozaraq ümumi hərbi mükəlləfiyyəti bərpa etdi. 1936-cı ildə Almaniya Versal müqaviləsini bir daha pozaraq silahsızlaşdırılmış Reyn bölgəsinə qoşunu yerləşdirdi. Bununla da, yəni Reyn bölgəsinə qoşun yerləşdirilməklə Versal sistemi süqut etdi. Almaniya ilə Versal müqaviləsi 1919-cu ilin iyununda imzalanmışdı. Bu hadisənin İngiltərə və Fransa tərəfindən yalnız şifahi etirazla qarşılanması, hansı hadisənin, yəni Reyn bölgəsinə qoşun yerlənməsi İngiltərə və Fransa tərəfindən şifahi etirazla qarşılandı. Hitlerin daxili və xarici nüfuzunu artırdı, onu daha sərt tədbirlər irəli sürmək üçün cəsarətləndirdi. İngiltərə və Fransa Almaniya ilə üzbəyüz gəlməməyə cəsarət etmirdi. Buna səbəb isə özünü müharibəyə hazır hiss etməməsi idi. Almaniya və İtaliya ittifaqının yaranması. 1935-36-cı illərdə İtaliyanın Efiopiyanı işğal etməsi dövlətlər arası münasibətlərdə əsaslı dəyişikliklərə səbəb oldu. İngiltərə və Fransa bu işğalı pislədiyi üçün Mussolini İngiltərədən və Fransadan uzaqlaşdı və əksinə olaraq Hitlerlə, yəni İngiltərə Fransanın rəqibi olan Hitlerlə yaxınlaşdı. 1936-cı ildə Almaniya və İtaliya arasında bunun nəticəsi olaraq ittifaq bağlandı. Almaniya-İtaliya ittifaqı 1936-cı il. Antikomiterin paktının imzalanması. Uzaq şərqdə SSR ilə arasında olan gərginlik Yaponiyanı da Almaniya ilə yaxınlaşdırdı. 1936-cı ildə Yaponiya ilə Almaniya arasında Antikomiterin paktı imzalandı. Komiterin nə deməkdir? Dünyada kommunist ideologiyasını yaymaq üçün SSR tərəfindən yaradılmış beynəlxalq təşkilatı idi. Pakta görə, Antikomiterin paktına görə, bu dövlətlər beynəlxalq kommunist təşkilatına qarşı birgə mübarizə aparmalı idilər. Sonralar İtaliya, Macaristan, İspaniya və digər ölkələr də Antikomiterin paktına qoşuldular. İspaniyada vətəndaş-vətəndaş müharibəsi 1936-39-cu illərdə
Dövlətlər arası münasibətlərdə gərginlik yaradan hadisələrdən biri də İspaniyada vətəndaş müharibəsi idi. 1936-cı ildə İspaniyada demokratik seçki yolu ilə hakimiyyətə Respublika tərəfdarı olan Xalq Cəbhəsi gəlmişdi. Lakin faşistpərəst hərbi qüvvələr General Franco'nun başçılığı ilə qiyam qaldırdılar. Beləliklə, ölkədə respublikasılarla faşistlər arasında vətəndaş müharibəsi başladı. 1937-ci ildə İtaliya və Almanya faşistlərə yardım etmək üçün müdaxilə etdi. Bu hadisəyə, yəni müdaxiləyə Avropanın liberal demokratik rejimli ölkələri, əsasən İngiltərə, Fransa, müharibədən çəkinərək qarışmamaq siyasəti yürüdürdülər. SSR isə respublikasılara kömək edirdi. 1939-cu ildə müharibə, vətəndaş müharibəsi faşistlərin General Franco'nun qalibiyyəti ilə başa çatdı, İspaniyada faşist diktaturası yaradıldı. Faşizm və demokratiya arasında baş verən İspaniya vətəndaş müharibəsi yeni dünya müharibəsinin yaxınlaşmasından xəbər verirdi. Sakitləşdirmə siyasəti Münhen konferansı. Hitler, Çexoslovakiyanın almanlar yaşayan bölgəsi olan Sudet vilayətini Almaniyaya verilməsini tələb etdi. 1938-ci ildə, sentyabr ayında Münhendə konferans çağırıldı. Konferans Almanya, İtaliya, İngiltərə və Fransanın iştirakı ilə keçirildi. Hərbi cəhətdən hazır olmadığını və ölkəsində ictimai rəyin müharibənin əleyhinə olduğunu nəzərə alan İngiltərə və Fransa Sudetin Almaniyaya ilhaq edilməsinə qarşı çıxmadı. Sakitləşmə siyasəti yürüdən İngiltərə və Fransa müttəfiqləri olan Çexoslovakiyanı müdafiə etmədiyi üçün nüfuzdan düşdülər. 1939-cu ildə Almaniya bütün Çexoslovakiyanı ilhaq etdi. Bununla da Hitler ilk dəfə almanların yaşamadığı bölgəni işğal etmiş oldu. Bu hadisə, yəni Çexoslovakiyanın Almaniya tərəfindən işğalı, İngiltərə Fransanın sakitləşdirmə siyasətinin uğursuzluğu demək idi. Polad paktı. İngiltərə Fransanın pasivliyi və sakitləşdirmə siyasəti İtaliyaya da işğalçılıq siyasətinin genişləndirilməsinə səbəb oldu. 1939-cu ildə Almaniya İtaliya tərəfindən işğal edildi. 1939-cu ildə Almaniya və İtaliya Polad paktı imzaladı. Bu hərbi ittifaq müqaviləsi Polad paktı müharibə vəziyyətində bir-birinə yardım etməyi nəzərdə tuturdu. Molotov-Ribbentrop paktı. 1939-cu ildə Almaniya Polşaya qarşı ərazi iddiası qaldırdı. Buna cavab olaraq İngiltərə və Fransa SSR ilə ittifaq haqqında danışıqlara başladı. Lakin danışıqlar ləngidiyindən 1939-cu ilin avqustunda gözlənilmədən Almaniya ilə SSR hücum etməmək haqqında pakt Molotov və Ribbentrop paktı imzalandı. İdeoloji cəhətdən iki zil dövlətin uzlaşması gözlənilmədiyindən bu müqavilə Avropada təəccüblə qarşılandı. Paktın gizli protokolunda Polşanın bölüşdürülməsi və Şərqi Avropada hər iki dövlətin, yəni Almaniya və SSR-nin nüfuz dairələri razılaşdırıldı. Paktın bağlanmasına səbəb 1-ci Dünya Müharibəsindən fərqli olaraq Almaniya iki cəbhədə vuruşmaq istəməməsi idi. Diqqətinizə görə təşəkkür edirik.